Dəyərli izləyicilərimiz, bugün sizə Şualan qəsəbəsində, Mayak bağlarında çox gözəl bir bağ evini təqdim etmək istəyirəm. Genişlik istəyənlər üçün çox əlverişli bir təklifdir. Çünki burada torpaq sahəsi 10 sotdur və evin kvadratı da 240 kvadrata yaxındır. Və evin içində 3 hamam otağı var, 3 yataq otağı var. Geniş zal, mətbəx, indi ətraflı bir videonu sizə təqdim edəcəm. Həyətində də hamam otağı var, geniş hovuz gördüyünüz kimi. Və belə ətraflı da bütün dekorativ ağaclardan ibarətdir. Bağımaz web saytında daha ətraflı məlumat əldə edə bilərsiniz. Hamınıza baxdığınız üçün təşəkkür edirəm.